Göysel suvarma sistemlerine məxsus olan İsmaili rayonunun Kürtmaşı kəndindən keçen kanalın yaxınlığında baş veren sürüşmə nəticəsində beton plitələr uçub, yaxınlıqdakı evlər təhlükə altına düşüb. Hazırda bu nöqtədə vəziyyət elə də ürək açan deyil. Bildirək ki, yaxınlıqdakı iki evin sakinləri artıq evlərini tərk ediblər. Evimdə uşaqlar, ailə hamısı yığışıb gediblər. Çünki təhlükə ilə rastlaşırıq. Tez-tez az yaşlı uşaqlarımız, nəvələrimiz var. Həyətimin tən yarısını gördüyünüz kimi aparıb. İşlədiyim elə bir ki, çıxacaq yolum var. O təmiz bağlanır get-gedə. Hər an təhlükə ilə rastlaşıram. Uşaq düşmüşdü içinə, ölüb çıxmışdı üzünə, ölü kifasonunda. Yəni biz ölməsək bizim işimizi həll eləyən olmur da. Gündə aktivləşib, su kəsirmişik, şikayət eləmişik ki, su kəssinlər. O üç elə su gəlir ora gələndə, kanal dolusu. Bu körpü uçsa, o kanal evlər hamısı gedəcək. Orada əkin sahələri var, cəmaatın sahələri var, orada məktəblilər var, uşaqlar. Hamısı buradan, o körpüdən keçib məktəbə gedirlər. Haradan keçəcək uşaqlar? Sürüşmə ilə bağlı Göysəl Su İdarəsinə də müraciət eləmişik, Su Kanal İdarəsinə. Eyni zamanda məktubun bir surətində İsmaili rayon Su İdarəsinə göndərmişik. Öncədən. Təxminən 2 ay bundan əvvəl göndərmişik. Amma heç bir hələ ki tədbir görülməyib. Əsasən bura kanalın öz ərazisidir. Bildiyimiz kimi təxminən 30 metr məsafə. Dağılan hissə kanalın ərazisidir. Amma evlər nisbətən yaxın tikildiyinə görə evlər içində təhlükəli vəziyyət var. İsmaili rayonunun Kütmaş kəndi ərazisində suvarma kanalında yuma prosesi baş vermişdir. Yuma hadisəsinə görə kanalda olan suvarma suyunun verilməsi dayandırılmışdır. Hal-hazırda məsələ ilə əlaqədar rəhbərliyə məlumat verilmiş, layihəçilər dəvət edilmişdir. Layihəçilər həmin əraziyə baxış keçirib, layihə smeta sənədləri hazırladıqdan sonra arxın bərpası işlərinə başlanacaqdır. Qeyd eləyək ki, hazırda sözügedən ərazi nəzarətə götürülüb. Müvafiq tədbirlər həyata keçirilir.